İsmayıllının mərkəzindən 42 kilometr aralıda, Girdiman çayının sol sahilində, dağlıq ərazidə yerləşən Qoydan kəndinə çatmaq üçün Dəlisov Girdiman çayından keçmək, Nahamar dağ yolları ilə yüksəkliyə qalxmaq lazımdır. Bizim də istiqamətimiz ora olduğundan bir qədər yol qət edib torpaq sürüşməsinin baş verdiyi kəndə çatırıq. Son günlər yağan intensiv yağışlardan sonra İsmayıllının Qoydan kəndində torpaq sürüşməsi baş verib və nəticədə kəndin yolları, evlər, yardımçı tikililər, tövlələr bu cür palçıq qatı altında qalıb. Kənd ərazisində yaşamaq təhlükəli olduğundan artıq sakinlərin məhz bu ərazidən köçürülməsinə başlanılıb. Hər zaman sakit təbiəti olan kəndin hər tərəfindən köç səsi gəlir. Amma bu köç onları illərlə yaşadığı dədə-baba evindən ayırdığı üçün sakinlərin ovqatı təlxdir. Böyükdən kiçiyə hamı əşyalarını toplayır. Köməyə gələn əskərlərlə bərabər maşınlara yükləyir. Çətindir yəni sizə buradan köçmək yoxsa? Belə çətindir ki, yol yaxşı olsaydı, uçqun olmasaydı, İndi təsərrüfat qururduq, məcburiyyət qarşısında məcburuq ki, indi sataq, bir yer yoxdur saxlamağa, gedib kiraya qalacaq. Baxmada yenə neçə ildi üzümüz, gözümüz öyrəşmişdi, əziyyətli də olsa yaşayırdıq. Ən birinci bizdə oldu, bizim evimiz çökdü, ev dağılı, pis gündədir. Nə bilim, ondan sonra da bütün qonşulara gəldi, bu dəqiqədə bax pis gündəyik. Düz 11-15 gündür biz bugündəyik. İndi bəs nə edirsiniz hazırda? İndi hazırda köçürük, hamısı köçürdüblər bizi. 70 rayona yer verəcəklər qalacaq da. Yaşamaq təhlükəlidir? Əlbəttə ki, qoymur. Bizə elə bir 7 il bundan qabaq bizə deyiblər ki, burada yaşayış olmaz. Da məcburən qaldıq. Anə bu dəfə də gəldi, tamamilə yığdı bizə, hər şeyimizi götürdü, getdi. Bu sürüşmə nəticəsində mənim evim, eşiyim, hamısı torpaq altında qaldı. Artıq evimdə yaşamağa yəni imkanı yoxdur. Yəni yaşayış qəti mümkün olan deyil. Həm halda köçürdə kəndi tərk edirəm. Yəni əvvəllər də var idi. 2016-cı ildə aktivləşmişdi. 2018-ci ildə gəlib evimin arxasına dirənmişdi. Və bu gün hal-hazırda 9 gündür ki, bu torpaq tamamilə mənim evlərimi, həyatımı yararsız vəziyyətə saldı. Fövqəladə Hallar Nazirliyinin şəxsi heyəti və texnikası sakinlərin təxliyəsini həyata keçirir. Aidiyyatı qurumların qərarı əsasında kəndin köçürülməsinə qərar verilmişdir. Fövqəladə Hallar Nazirliyinin mülki müdafiə qoşunlarının şəxsi heyəti tərəfindən kənd sakinlərinin və onların əşyamlakının köçürülməsi prosesi həyata keçirilir. Vətəndaşlar müxtəlif kəndlərdə və rayon mərkəzində yerləşdirilir, qohumların yanında imkan olmayanlar isə kirayə haqqı verilməklə saxlanılacaqdır. Növbəti mərhələdə isə qərarlar yenə qəbul olunacaq. Qeyd edək ki, kənddə 20 ailə yaşayır. Torpaq sürüşməsi nəticəsində bir neçə ev zərər görsə də, bütün evlər üçün təhlükə olacağı istisna edilmir. Hazırda torpaq sürüşməsinin aktivliyi davam edir. Rəşad Rəşidov, Tərlan Salahov, Səbinə Şükürova, İTV Xəbər, İsmayıllı.